Türkiyə prezidentinin həyat yoldaşı Əminə Ərdoğanın başçılıq etdiyi nümayəndə heyəti Arakanı ziyarət etdi. Səfərdə məqsəd Arakanlı müsəlmanların durumu ilə yaxından tanış olmaq və yardımı genişləndirməkdir. Səfər çərçivəsində nümayəndə heyətinin apardığı yardımlar Arakanlı müsəlmanlara paylandı. Türkiyənin yaxından dəstəyi, həmçinin Əminə Ərdoğanın Arakana səfəri Arakanlı müsəlmanlarda bir ruh yüksəkliyi yaratdı. Arakanlı müsəlmanlar tək olmadıqlarını ifadə edərək Türkiyə prezidentinə və Əminə Ərdoğana onları tək qoymadıqları üçün təşəkkür etdilər.